Realdasız biz səhər saat 7-dən etibarən yola çıxmışıq və istiqamətimiz isə Suqovşan qəsəbəsidir. Bugün Azərşıq Aşıq Səhmdar Cəmiyyəti və həmkarlarımla birlikdə qəsəbəyə yollanırıq. Qeyd edim ki, Azərşıq Aşıq Səhmdar Cəmiyyəti tərəfindən artıq qəsəbədə 35 kilovoltluq elektrik xətlərinin çəkilişi yekunlaşıb. Elə biz də bununla yaxından tanış olmaq üçün yola düşmüşük. Hazırda da mənim yanımda Azərşıq Aşıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vaqif Aydınoğlu var. Xoş gördük bir daha Vaqif müəllim. Artıq yola düşmüşük və gedib qəsəbədə görülən işlərə tanış olacaq. İstərdim qısa məlumat verək əvvəlcə tamaşaçılarımıza. Onu qeyd edək ki, istər müharibə dövründə, istər müharibədən sonrakı dövrdə cənab prezident İlham Əliyevin müvafiq tapşırıqlarına uyğun olaraq Azərşıq Qarabağda layihə çərçivəsində bir çox işlər görmüşdü. O işlərdən biri də Suqovşan ərazisində yeni 35 kilovoltluq xəttin çəkilişi və eyni zamanda yeni 35 kilovoltluq yarım stansiyanın istifadəyə verilməsi idi və bununla da belə deyək Suqovşan ərazisi həmçinin Talış kəndində xüsusi dövlət əhəmiyyətli obyektlər, yəni tələbat olan yerləri dayanıqlı elektrik enerjisi ilə təmin edəcəyik. Səfərimiz də bununla bağlıdır. İlk olaraq Tərtərdə yeni istifadəyə verilmiş yarım stansiyada hansı ki mənbə kimi oradan istifadə olunur 110 kilovoltluq yarım stansiyadır və cənab prezidentin iştirakı ilə bir neçə ay öncə istifadəyə verilmişdi. Mənbə kimi oradır, orayla tanış olacaq hansı ki mənbədir. Daha sonra 35 kilovoltluq yeni çox müasir bir xətti, izolyasiyalı xətti və ilk dəfə olaraq tətbiq olunur bu xətt. O xəttə tanış olacaq hansı ki Suqovşan qəsəbəsindəki yarım stansiya həmin xətt vasitəsilə elektrik enerjisi ötürülür. Oranla tanış olacaq, daha sonra qəsəbənin özündə yeni inşa edilmiş 35 kilovoltluq yarım stansiya. Orayla tanışlıq, daha sonra qəsəbənin özündə 0.4 kilovoltluq şəbəkə yenidən qurulub, tamamilə qurulubdur, hazır vəziyyətdədir. Və orayla tanışlıq olacaq. Çox sağ olun ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Azərşıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vaqif Aydınoğlu idi. Bir daha xatırladım ki, bizim yolumuz Suqovşanadır və hazırda mənzil başına çatmaq üçün irəliləyirik və Suqovşandan da Real TV olaraq canlı yayımlarımızı davam edəcək. Odur ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə bizim efirimizi izləməkdə qalın.